Bir şey gel. Kana susamış bir şey. Arkada bir gölge büyüyor. Karanlık seni boğur. Ne demek olar ki bura? O ne? Reptagordu. Reptagordusu öldük. O Reptagor değil. Otağa mağara adamları girer. Mağara adamları. Demiştim. Bir dakika. Eşidirsiniz. Bum. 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 Yok. Bu ses mağara adamlarından gelmir. Başka bir şeyden gelir. Raptagon! Hayda öldü. Kamran sen sırandı. Bilmirem. Tez ol bir şey eyle. Attığım rege en az 13 defa oldu. Ateş top at. Yok çok riskli. Koruma sehri eyle. Korkak olma ateş top at. Yok çok riskli. Koruma sehri eyle. Raptagon insanların gizgizli aşmalarından bezdi. Ağır adımlarla gelir. Bum! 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 Ateş topu! Korunma zehriyle! Ateş topu! Ateş topu! Para gitti! Bilmire! Oruç düştü! Bilmire! Ayda! Orada da bu! Zeynep! Ana oyunun içindey! 5 dakika dedin 15 dakika oldu! Ana 20 dakika daha oynaya! Ana! Ana! Ama biraz da oynayaq da. Bayağı 10 dəqiqə dedin, 15 dəqiqə keçdi. Ama oyunun geç saatı pozulur. Səhər dərsim var, bayağı bacını yatızdırdım. Gələn dəfə bitirin. Ana, oyunu hazırlamaq 2 həftəmizi aldı. 10 saat çəkəcəyini hardan biləydi? 10 saat da oynayırsınız. Ata, 20 dəqiqə də oynayaq. Məncə sən anabın sözünə qulaq as. 7 saylar. Hüseyin'a gördü. Görmezse sayılmasın. Uşaklar kapıda beni gözleyin. Kurtkamı giyinip geldim. Ama yok ne bileyim. Damla. Nitti. Nece sen? Bir dakika. Bacında bir tersi var. Neden kalmışsın? İğrenç eşi. Eşi o hem şey iğrençti. Yox, əvvəl normal idi. Yadında, Doğruz bayramında bir dəfə bahar qız kimi giymişdi. Oyda, o 4 il öncə idi. Nə bilim, deyirəm də. Yaxşı. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Zər 7 gəlmişdi. Nə? Deyirəm ki, Zər 7 gəlmişdi. Raptagor.
Məni keçdi. Səhər görüşək. Sağ ol. Thank you.
saatlerinde rayonun Gaziyan kentinde qeydə alınıb. Rayon sakini 1965-ci il təvəllüdlü Qədir Qocaoğlu'nun bir yerdə mənsus iki mərtəbəli ümumi sahəsi 400 Hadisə yerinə fırlar yandığı başlığı ucaq və böyük çayların yandığından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlbiyyəm. Yandıq zamanı ev əşyaları ilə birlikdə bundan əlavə evə bitişik 40 kvadrat metrlik tövlə 120 kvadrat metrlik yandığının maşınların saxlandığı yerdən başlandı. 2-15 dəqiqə qalmış. Cəhənnəmdədir. Oralarda o mu aldı? Tapdım. Şahibən getdim. Axşam görüşək. Görüşək. Kəbranı oyatdın? Yox, hələ yatırım. Dedim, axı oyat. Yemək eləyirəm axı. Şahin. Kəbran! Kəbran oğlum! Kəbran oyat! Kəmran. Şahin. Şahin. Şahin, axşam gəlmişdi evə. Otağında yoxdu. Gəlmişdi yoxsa yox? Bilmirəm. Bilmirsən nə deməkdir? Yox, mən axşam işdəydim. Bilmirəm nə deməkdir? İşdən... Mən sənə nə demişdim axı, mən işdə olanda sən evdə olmalısın. Kəmranı da düşün. Dünən bütün gün Zeynal gilləydi. Bəlkə gecə onlarda qalıb. Cık, i̇nana bilmirəm sənə şahin. Alo. Alo, Mələ, salam. Salam, Leyla. Nə edirsən? Sakit olun orada. O Kəmranın səsiydi orada. Kəmranın yox, Zeynalın səsiydi. Aa, axşam sizdə qalmayıb? Onlar da çıxdı bizdən. Niyə soruşdun ki, evə gəlməyib? Yəqin səhər tezdən çıxıb gedib məktəbə. Tamam, oldu. Sağ ol. Yaxşı, hələ eləyəm. Sən gələdin. Elə də ciddi bir şey deyil, yəni. Sadəcə bir-iki dəfə qucaqlaşdıq, bu qədər. Elə bir-iki dəfə. Aha, sənə deyirəm, o qədər havalı.
olacaksan ki. Yani çok da abartmaya ihtiyacı yoktu bence. Sadece bir iki defa. Her şeyle bir iki defayla başlıyor da. Çok da... O ne dedi? Nese deyirdin ya, bayağı öyle bir yarımçık kaldı. Artık hiç ne? Gördün mü, ahir mən deyene gelirsen. Gitmeliyim ben. Ben şu akşam gideceğim. Akşam ders işlemeliyim. Yaxşı da, ne kadar bağlayayım sana? 90-95. Kimya çatında axı? Ben kömək eləyirəm sana. Sen kəsilmisən kimyada. Kəsilməmişəm. Mən falmışam. Gəb eləyək. Akşam saat 8-də gəlim. Akşam ana koymaz. Dəli sən? Aman bilməyəcək. Pəncərdən girəm. Sən cidden dəli olmuşsan işe. Yaxşı, onda bəs kafe, sakit sessiz kafeye gidək. Dərs işləməliyəm axı, zarfat eləmirəm. Saat 6'da Xətay Prospekti 172-yədə görüşək. Amma dərs oxumaq üçün. Axır ki özü gördüyüm Mahmud. Salam Nara, salam. Reis, sabahınız. Sabahınız xeyir. Salam reis. Bərbat görsən sən. Elə? Səhər evdən çıxanda arvadın daha betər idi məncə. Hı? Siyatın qalanı kimi işdən tüpürüşüb qalıb. Əli bəy zəng edib. Baxçasındakı cücələri uğrayıblar. Yenə baxça cücələri. Yaxşı, bu dəqiqə maraqlanaram. Və ən önəmli məsələ var. Nədir? Leyla Həsəli. Oğlunu tapa bilmir. Yaxşı, bir dəqiqə bununla da maraqlanırım. Mənə biraz icazə ver. Şerif, Leyla otaqdadır. Eh Nara, bunu danışmışdıq. Səhərləri qəhvə içib toparlanmaq lazımdır. Gözləyirəm. Leyla, mən üzr istəyirəm. Bağışla məni. Biraz da geçsə dəli olacam. Bax, o yaşında bir uşaq çox güman dərsdən qaçıb. O elə deyil, Mahmud. Kamran elə birisi deyil, o bunu eləməz. Bilmək olmaz. Anam mənim məktəbdə olduğuma inananda, mən tam maşında qızlarla gəzirdim. Mahmud, Kamran elə deyil. O nə sənə oxşuyur, nə mənə oxşuyur. Başqalar kimi də deyil. Onun cəmi bir-iki dostu var, o da... Bəziləri olur ki, incidirlər, zarafat edirlər, paltarına məzələnirlər. Paltarlanan olub ki? Bilmirəm də, nədirsə uşaqdırlar, olur da, nə mənası var? Ola bilər, hər şey ola bilər. Mahmud, o çox həssasdır. Atasıyla belə danışanda, atası onunla köbut danışanda, o həmən inciyir. Atasıyla son dəfə nə vaxt danışmışsan? Axırıncı dəfə 1-2 il olardı, harada isə zəhv vurmuşdu, bilmirəm. Onun nömrəsini mənə ver. Mahmud, deyirəm, onun bununla heç əlaqəsi yoxdur. Bax, bir uşaq itəndə 99% qohumları ya da yaxınlarının yanına gedir. 1%. Nə? Qalan 1% demirsə, 99% qohumlarının yanına gedirlər. 1% də nə olur? Bax, burada işlədiyim son 4 ilin ən pis hadisəsi nədir deyim? Ən pisini deyim sənə. Sadəcə aralarında söz mübahisə yarandı deyə, bir qonşu o biri qonşunun başına eyvandan yumurta atdı. Başa düşürsən? Yaxşı. Mən ona danışarım. Birinci mən danışım. Mənlə danışsa daha yaxşılar nəinki. Mənim ağlım işləmir, mənlə niyə danışsın? Mən danışıb izah eləyərəm ona, sonra sən danışarsan. Yusif. O, Arzu. Necəsən? Sağ ol, sən. Hə, belə də. Şey görürsən Kamranı? Yox, yəqin anası düz deyir. Məktəbə tələsir. Hə. Məktəbdə görərik də. Paranoyak olub ki, günlərin yenə test yazdıracaq. Bismillah, sən oradan çıxın. Mərgə zarafat edir. Nə zar
zarafat. Günlara göre narahat olup da parana yaklaşıp. Bendirem böyle gel zarafat edilir de bize. Olabilir ha. Olabilir. Ama günler değil zarafatı. Anası bir sene necə narahat olmuştu. Mektubu görürüz ama. Hadi gelin orada o. Ferhat müəllim şeyi getirdi, radyonu. Getirdi, yəni. Uşaqlar, sizlə danışmaq istəyirlər. Əslində mənə təhviyyədə gəlmişdir. Həmşə o, əslində nəfəsdir. Mən onu bilirəm. Ey! Bir-bir danışın. Sən dedin hansı yolla gedir? Əjdaha nəfəsi. Əjdaha nəfəsi? Sən heç əjdaha nəfəsi deyə bir yerə eşitmisən? Uşaq nağılına oxşuyur. Üzüklərinin Lordu kitabındadır o. Daha doğrusu Hobbit. İkisi eyni şeydi. Soruşdu. İndi bu dəqiqə nə dedim? Bir-bir danışın. Sən də görüm. Əslində bəli, adı uydurmadır. Ancaq doğrudan da elə bir yer var. Öz adı nədir? Adını bilmirəm, amma deyəsən Zərifə Əliyeva küçəsindən Rəşid Bey Blok küçəsinin birləşdiyi yerdədir. Oranı bilirəm. İstəsən sizə kömək eləyə bilərik. Dedim ki, bilirəm. Axtarışına kömək eləyə bilərik. Yox. Siz dərsdən sonra başınızı aşağı salıb evinizə gedəcəksiniz. Üçünüz də. Yəni, bu o deməkdir ki, ətrafda fırlanmaq, axtarış eləmək olmaz. Boş-boş şeylərlə məşğul olmayın. Bu sizin üçün azsa Üzüklərin Lordu kitabı deyil. Daha doğrusu Hobbit. Eşitdiniz?